Qusarda 20-ci əsrdə türk müsəlman xalqlarına qarşı soyqırımları mövzusunda 5-ci beynəlxalq elmi konfrans işə başlayıb. Beynəlxalq elmi konfransının iştirakçıları əvvəlcə milli lider Heydər Əliyevin Qusar şəhərində ucadılmış abidəsini ziyarət edib, qarşısına gül dəstələri düzüblər. 1918-ci ildə Qanlı Dərədə qələbə qazanmış Qusar və Quba qəhrəmanlarının şərəfinə ucaldılmış abidə də ziyarət edilib. Sonra Qusar Mədəniyyət Mərkəzində türk müsəlman xalqlarına qarşı soyqırımlar haqqında tarixi faktları özündə əks etdirən kitablar və digər nəşrlərdən ibarət sərgi ilə tanışlıq olub. Konfransın əvvəlində Prezidentin İctimai-Siyasi Məsələlər üzrə köməkçisi Əli Həsənov dövlət başçısı İlham Əliyevin konfrans iştirakçılarına müraciətini oxuyub. Müraciətdə qeyd olunub ki, 1918-ci ildə millətçi erməni daşnaq və bolşevik silahlı dəstələri tərəfindən xalqımıza qarşı törədilmiş soyqırımın 100 ili tamam olur. Həmin dövrdə ölkəmizin müxtəlif regionlarını milli dini zəmində kütləvi qətl və talanlar bürüyüb. Elə konfransın təşkil olunduğu Qusar ərazisində də bu soyqırım xüsusi amansızlıqla həyata keçirilib. Çox millətli və çox konfessiyalı Azərbaycan cəmiyyəti tarix boyu xalqımızın məruz qaldığı etnik təmizləmə, deportasiya, terror və soyqırım aktlarının ağır acısını unutmur, verdiyi qurbanların xatirəsini daim uzatır. Hazırda dünyada sülh və əminamanlığa qarşı təhdidlərin artması xalqların dinç bircə yaşayışına və qarşılıqlı faydalı əməkdaşlığına ciddi təhlükə yaradır. Təəssüf ki, milli, irqi və dini ayrı seçilişdən doğan ekstremist fəaliyyət və terror müasir dövrün acı reallığına çevrilmişdir. Tədbirdə Qusar rayon icra hakimiyyətinin başçısı Şair Alxasov, Azərbaycan Milli Elmlər Akademiyasının vitse-prezidenti İsa Həbbəyli, AMEA-nı Tarix İnstitutunun direktoru Yaqub Mahmudov çıxış edərək, son 200 ildə Azərbaycan xalqının başına gətirilən müsibətlərdən danışıblar. 3 gün davam edəcək beynəlxalq konfrans 3 bölmə üzrə aparılacaq. Birinci bölmədə 1905-1906-cı illərdə Azərbaycan xalqına qarşı kütləvi qırğınlar, 1917-1920-ci illərdə Azərbaycan xalqına qarşı soyqırımları, 1948-1953-cü illərdə Azərbaycanlıların öz tarixi torpaqlarından, Ermənistan SSR-in ərazisindən deportasiyası, 1988-1991-ci illərdə Azərbaycanlıların öz tarixi torpaqlarından, Ermənistan Respublikasının ərazisindən deportasiyasının başa çatdırılması, 1991-94-cü illərdə Azərbaycan torpaqlarının Ermənistan tərəfindən işğalı, Azərbaycanlılara qarşı soyqırımları və etnik təmizləmələr istiqamətlərində məruzələr dinlənəcək. Növbəti iki bölmədə isə məruzələr 1914-1920-ci illərdə Şərqi Anadolu, Urmiya, Salmaz, Xoy bölgələrində türk-müsəlman əhaliyə qarşı soyqırımları, 20-ci əsrdə Qafqaz, Volqaboyu və Mərkəzi Asiya xalqlarına qarşı soyqırımları və deportasiyalar mövzularında olacaq. Konfransda Azərbaycanla yanaşı Türkiyə, Rusiya, Polşa, Albaniya, Özbəkistan, Qazaxıstan, Pakistan, Hindistan və İraqdan görkəmli tarixçilər iştirak edirlər. Konfrans Prezident İlham Əliyevin 1918-ci il Azərbaycanlıların soyqırımının 100 illiyi haqqında sərəncamına uyğun olaraq keçirilir. Beynəlxalq elmi konfransa aprelin 27-sində yekun vurulacaq. Fərəz Sabirqızı, CBC.